Salam, hörmətli kanal izləyicilərimiz. Bugün biz isə Xırdalan şəhərində Heydər Əliyev prospekti yol kənarında 16 mərtəbəli binanın 12-ci mərtəbəsində satışa çıxmış yeni bir mənzil təqdim edirik. Yeni tikili binadır, tam yaşayışlı, suyu, qazı, işığı daim var, kupçalıdır, gördüyünüz dəhlizidir, giriş qapısı. Burada sanitar qovşağımız, girişin sol tərəfində, dəhlizin solunda sanitar qovşağımız yerləşir. Burada belə bir geniş mətbəximiz var. Mətbəxin qarşısı balkondur. Gördüyünüz mətbəxdir. Mətbəx mebeli qiyməti daxil evin içində qalır. Burada isə otaq. Bir daha xatırladıram. Su qaz işığı daimi var. Xırdalan şəhəri Heydər Əliyev prospekti yol kənarında yerləşir. Kupçalı bir binadır. Qiymət 52.500 manatdır. Döşəmə laminat. Təmirdən yeni çıxır və təmirdən sonra mənzildə yaşayış olmayıb. Dolğun ətraflı məlumat üçün elanın altında telefon nömrələrimiz qeyd olunacaq. Zəng vurub ətraflı məlumat ala bilərsiniz. Bugünə bu qədər. Sağ olun.